Aşağıdakı bitkilərdən hansılar da generativ orqanlar vegetasiya dövrünün 2-ci ilində əmələ gəlir? A variantı: buğda yer kökü, B variantı: ağbaş çələm yer kökü, C variantı: arpa buğda, D variantı: ağbaş çələm günəbaxan, E variantı: ağbaş çələm buğda. Nəzərə almaq lazımdır ki, əgər generativ orqanların 2-ci ildə əmələ gəlməsi göstərilirsə, deməli bu bitkilər əsasən 2 illik bitkilərdir və variantlarda buğda arpa, günə baxan kimi bitkilər göstərir və bu bitkilər əsasən birillik bitkilərdir. Və bu bitkiləri biz çıxsaq, ağbaş çalanı və yer kökü variantı doğru hesab ediləcək. Yəni ağbaş çalan və yer kökündə generativ orqanlar əsasən vegetasiya dövrünün ikinci ilində əmələ gəlir. Düzgün cavab B variantı.